ordumuza dəstəyi davam edir. Azərbaycan ordusunun öz əzəli torpaqlarını işğaldan azad etmək uğrunda mübarizəyə başladığı gündən Azərbaycan xalqının orduya dəstəyi hər kəsdə qürur hissi yaşadır. Ölkəmizdən kənarda yaşayan azərbaycanlılar, iş adamları, maddi vəziyyətindən asılı olmayaraq sıravi vətəndaşlar sanki əlindən gələnini, olanını orduya vermək üçün can atır. Bunlar vafil edəmiz. Düzdür. Hər kəs bilir ki, Azərbaycan qüdrətli dövlətdir. Onun dövlət büdcəsi, hərbi büdcəsi kifayət qədərdir. Ordumuzun bu dəstəyə ehtiyacı yoxdur. Hətta dəfələrlə rəsmi şəkildə Müdafiə Nazirliyi bunu elan edib. Lakin hər bir azərbaycanlı sanki bunu özünə mənəvi borc hesab edir. Əsgərinə bildirmək istəyir ki, sən səngərdə düşmənlə üzbəyüz duranda hiss elə ki, mən səninlə yaşayıram, mən sənin üçün dua edirəm, mən sənə dəstəyəm, mən səninlə birəm, vəhdətəm. Şübhəsiz ki, əsgərimiz də bunu hiss edir. Rusiyanın Yoşqarola vilayətində yaşayan bir qrup azərbaycanlı da öz dəstəyini nümayiş etdirmək istəyib. Onlar əsgərlərimizə bildirmək istəyib ki, biz hal-hazırda vətəndən kənarda olsaq da, ürəyimiz vətən eşqi ilə döyünür. YPX az rəhbərliyi ilə əlaqə saxlayaraq 5530 manat məbləğində iyanə göndərmiş və bunu Azərbaycan ordusuna əsgərlərimizə zəruri tələbatların qarşılanmasına istifadə etməyi istəyiblər. Bir daha bildiririk ki, onlar da bilir ki, Azərbaycan dövləti ordumuzun bütün tələbatını təmin edir. Ancaq onlar bunu özlərinə mənəvi borc kimi bilirlər. Çünki bizim bir ömür ordumuza borcumuz var və bu borc bitən deyil. Onda bir zoraqdır, zoraqdır onda. YPQ az rəhbəri də şəxsən özünün iştirakı ilə göndərilmiş vəsait ilə zəruri ehtiyacları almış və ən qısa zamanda bunu ordumuzun səlahiyyətli şəxslərinə çatdırmaq üçün yola çıxmışdı. Bir daha Azərbaycan ordusuna dəstək olan hər kəsə təşəkkürümüzü bildiririk. Şəhidlərimizə rəhmət, yaralılarımıza şəfa, əsgərlərimizə uğurlar diləyirik. Qələbə bizimlədir. Gülnar Ələmdar qızı, YPX az.